Azərbaycan Prezidenti İlham Əliyevin müvafiq sərəncamı ilə 2021-ci ilin Azərbaycanda Nizami Gəncəvi ilə elan edilməsi ilə görülən tədbirlərin davamı olaraq Azərbaycan Kipr Dostluq Cəmiyyətinin təşkilatçılığı ilə Türkiyənin Bursa şəhərində dahi Azərbaycan şairi Nizami Gəncəviyə həsr olunmuş beynəlxalq konfransın açılışı olub. İyun 30-una dək davam edəcək beynəlxalq konfrans bir neçə paneldən ibarətdir. Mərasim dünyanın 6 ölkəsini təmsil edən 70-dən çox nümayəndənin, o cümlədən görkəmli ədəbiyyatçıların və nizamişünas tədqiqatçıların iştirakı ilə keçiriləcək. Çıxışlarda dahi şairin həyat və fəaliyyəti, nadir yaradıcılıq üslubunun dünya ədəbiyyatına bəxş etdiyi dəyərlər ətrafında fikir və mülahizələr iştirakçılara çatdırılıb. Azərbaycanda 2021-ci ilin Nizami Gəncəvi ilə elan edilməsi təkcə Nizami Gəncəvinin yaradıcılığına və şəxsiyyətinə deyil, ümumilikdə ədəbiyyata, fikir adamlarına, görkəmli şəxsiyyətlərə verilən qiymət kimi dəyərləndirilib. Qeyd edək ki, konfrans çərçivəsində Beynəlxalq Türk Mədəniyyət Təşkilatı, yəni Türksoy tərəfindən Nizami Gəncəvinin əsərləri əsasında çəkilmiş rəsm əsərlərindən ibarət sərginin açılışı olub. Sərgi iyulun 30-una dək ziyarətçiləri qəbul edəcək. Azərbaycan şairi Nizami Gəncəviyə həsr olunmuş Bursa Beynəlxalq Konfransının keçirilməsinə Bursa Böyükşəhər Bələdiyyəsi, Bursa Uludağ Universiteti, Azərbaycan Diasporla İş üzrə Dövlət Komitəsi, Azərbaycan Nizami Gəncəvi adına Milli Azərbaycan Ədəbiyyatı Muzeyi, Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəylik Fondu, Azərbaycan Milli Elmlər Akademiyası, Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutu və digər qurumlar tərəfindən dəstək verilib.